Hello everyone, herkese salam. İngiliz dilinin 4. sınıf test vəsaitinin növbəti səhifəsi 48-ci səhifənin izahını verirəm. Test 48-də, daha doğrusu səhifə 48-də gəlin görək nələr qeyd olunubdur. Choose a correct sentence with a noun in the plural form. Cəm formada olan düzgün cümlələri seçin. İndi isə gələk 11-ci testdə. 11-ci testdə nə deyir? A variantında oxuyaq. The recent a ship in the sea. Deyir ki, dənizdə bir dənə gəmi yoxdur. Deməli, burada təkdir. Bizə nə istəyir? Cəm halda olanı istəyir. Bu, bizə aid deyil. Plus şəkillə də əlaqəsi yoxdur. B variantında I see a dog in the yard. Həyətdə, mən həyətdə it görürəm. İt burada görürsüz, isim olaraq tək formadadır. Bu da aid deyil. C variantında the girl's shoes are white. Deyir ki, qızın ayaqqabıları ağdır. Bəli, həqiqətən də qızın ayaqqabıları ağdır. Həm şəkilə uyğundur, həm də ismimiz cəm halda verilib. Deməli, doğru variant C variantıdır. D variantında the cat is under the chair. Deyir ki, pişik stulun altındadır. Burada pişik tək formadadır, ona görə bizə aid deyil. Y variantında English is my favorite subject. İngilis dili mənim sevimli fənnimdir. Bu da həmçinin fən olaraq tək formadadır, bizə aid deyil. Test 12. A variantında she has got a new dress. Deyir ki, onun paltarı yenidir. Onun yeni paltarı var. Burada dress isim olaraq təkdədir. Və həmçinin şəkili aidiyyəti yoxdur. B variantında the are deer in the forest. Meşədə marallar var. Bəli, elə doğru variant B variantıdır. İsim olaraq deer, marallar burada cəm formadadır. C variantında the boy doesn't go to school today. Oğlan bugün məktəbə getmir. Deməli, oğlan isimdir. Və tək haldadır. Bu da bizə aid deyil. D variantında I like to eat potato. Mən kartof yeməyi xoşlayıram. Burada potato ismi olaraq təkdədir. Bu da bizə aid deyil. Y variantında there is a toy car in the book. Deyir ki, kitabda oyuncaq maşın var. Burada da oyuncaq maşın təkdədir. Deməli, bu da bizə aid deyil. Keçək test 13-ə. Test 13-də, deməli, A variantında the boy has got a new jacket. Deyir ki, oğlanın yeni jaketi var. Burada jacket ismi olaraq təkdədir və şəkilə aidiyyəti yoxdur. B variantında there is a big library in our street. Deyir ki, bizim küçədə böyük kitabxana var. Burada library, kitabxana ismi olaraq təkdədir və şəkil aidiyyəti yoxdur, bizə aid deyil. C variantında my sister likes to eat an ice cream. Deyir, mənim bacım dondurma yeməyi xoşlayır. Burada da dondurma təkdədir. D variantında they have got many stamps. Deyir, onların çoxlu möhürləri var. Bəli, elə doğru variant D variantıdır. Y variantında her grandmother isn't old. Deyir, onun nənəsi yaşlı deyil. Belə, grandmother da burada isim olaraq təkdədir. Test 14. He usually does his home tasks in the evening. Deyir ki, o adətən ev tapşırıqlarını axşam edir. İsim olaraq home task cəm formadadır, ev tapşırıqları. D variantında my mother makes, elə doğru variant A-dır, onu da qeyd edin. B variantında my mother makes my bed every day. Mənim anam deyir, hər axşam yatağımı düzəldir. Burada yataq təkdədir. C variantında this is your rule deyir ki, bu sənin xətkeşindir, rule isim olaraq təkdədir. D variantında my family isn't large, mənim ailəm geniş deyil, isim olaraq family təkdədir. Y variantında there is a map on the wall, divarda bir xəritə var. Xəritə ismi olaraq təkdədir. Deməli, doğru variant A-dır. Test 15. A variantında there is a sofa in the room. Deyir ki, otaqda divan var. Burada divan təkdədir. Həmçinin şəkli adiyyəti yoxdur. D variantında the boy plays in the park. Deyir ki, oğlan parkda oynayır. Burada oğlan ismi olaraq təkdədir. C variantında my mother washes plates in the kitchen.
Anam deyir, mətbəxdə qabları yuyur. Qabları. Baxın, görürsünüz, cam formadadır. Deməli, elə doğru variant C variantı olacaq. D variantında she usually drinks TV's cake. Deyir ki, o adətən çayı tort ilə içir. Çay və tort. Görürsünüz, tək formadadır. Deməli, bu da A deyil. Doğru variant C-dir. İndi isə E variantına baxaq. Aşağı hissədə qalıb. E variantında isə carpet is brown. Deyir ki, xalça qəhvəyidir. Burada da xalça təkdədir. Bu da A deyil. Doğru variant D variantı olacaq. Keçək növbəti testə. Gəldik səhifə 49-a. 49-da choose the correct sentence with the noun in the plural form. Cəm formada olan düzgün cümləri seçin deyir. A variantında our lesson begins at 8 o'clock. Deyir ki, bizim dərsimiz saat 8-də başlayır. Dərs burada isim olaraq təkdədir, bizə aid deyil. B variantında Novruz is a lovely holiday. Novruz sevimli bayramdır. Burada bayram təkdədir isim olaraq. C variantında the child has got a nice doll. Deyir ki, deməli, uşağın var gözəl kuklası, gəlinciyi. Burada kukla gəlincik təkdədir, aid deyil. D variantında it is our new school. Deyir ki, o bizim yeni məktəbimizdir. Burada məktəb təkdədir. E variantında her friends are teachers. Onun dostlarının müəllimləri. Bəli, doğru variant elə E variantıdır. Burada friends və müəllimlər cəmdə verilib. Yəni, dostlar və müəllimlər. Test 17. A variantında where does your friend live? Deyir ki, sənin dostun deyir, harada yaşayır? Sənin dostun burada təkdədir. B variantında the beautiful butterflies fly in the garden. Deyir ki, kəpənəklər deyir, bağçada uçurlar. Burada butterflies, kəpənəklər, bəli, elə doğru variant B variantıdır. C variantında the grass is green. Deyir ki, ot yaşıldır burada olacaq. Grass həmçinin stəkanda gedir. Sadəcə olaraq burada yaşıl sözü var deyə. Demək, stəkandır. Plus təkdədir. D variantında there is a big bear at the zoo. Deyir, zor parkda deyir, böyük ayı var. Burada da ayı təkdədir. E variantında my room is clean. Mənim otağım təmizdir. Burada otaq təkdədir. Deməli, doğru variant B variantı oldu. Keçək növbəti testə. Test 18. A variantında this woman works at school. Deyir ki, bu qadın məktəbdə işləyir. Burada həm qadın, həm də ki məktəb təkdədir. B variantında you write a message every day. Sən deyir, hər gün mesaj yazırsan. Burada message təkdədir. C variantında who reads a book. Kim kitab oxuyur? Burada book, kitab təkdədir. D variantında she puts on her coat. Deyir ki, o paltosunu geyinir. Coat burada təkdədir. E variantında there are a lot of rivers in the world. Deyir, dünyada çoxlu çaylar var. Burada rivers, çaylar. Baxın, həm də şəkilə uyğun gedir. Doğru variant E variantı. Test 19. A variantında his cousin swims in the sea. Deyir ki, onun əmsi uşaqları dənizdə üzürlər. Burada aid deyil, cousins təkdədir. B variantında children go to school in September-dir ki, uşaqlar məktəbə sentyabrda gedirlər. Uşaqlar və məktəb burada uşaqlar cəmdədir. Məktəb də təkdədir, bəli, elə doğru variant B variantı olacaq. C variantında the rabbit is in the box. Deyir ki, qutuda dovşan. Dovşan qutudadır. Burada rabbit təkdədir. D variantında she has dinner at 1 o'clock. Deyir ki, o naharını saat 1-də edir. E variantında there is a garden around the house. Deyir ki, evin ətrafında nə var? Bağça var. Burada da bağça nədədir? Təkdədir. Deməli, doğru variant B variantı olacaq. Vaxt azdır deyə tez-tez deyəcəm. Test 20-də A variantında the children have flowers in their hands. Uşaqların əllərində güllər var.
Burada children və flowers cəmdədir. Elə doğru variant A-dır. B variantında my sister is happy today. Bacım bugün xoşbəxtdir. Bacı burada təkdədir. C variantında this home task